Xoş gördük dəyərli izləyicilərimiz. Bu gün sizə Binə Savxozda Qardaşlar restoranının tam yanında belə bir möhtəşəm yarı tikili evlə tanış eləyəcəm. Bunun ümumi sahəsi nə qədərdir torpağın? 2. 2 sotda tikilib. Deməli işığı, suyu var, qazı yoxdur. Bu vəziyyətdə veriləcək. Əvvəlcədən qiyməti sizə deyim 43 min manat. 6 daş kürsülüdür. Girişdə belə bir geniş koridor. Alçıban işləri də görülüb. Həqiqətən də qeyri-adi fiqurlar da yığılıb. Koridorun solunda burada geniş bir hamam otağı. Sağda burada qonaq otağı yerləşir. Bir yataq otağı burada yerləşir. Bu ikinci yataq otağı. Burada isə mətbəx yerləşir. Bu da mətbəximiz. Bütün alçıban işləri görülüb, elektrik işi görülüb. Burada istipol çəkilib, istyaşkası verilib. Qalıb keramograniti. Deməli, evimiz bu vəziyyətdə verilir, 43 min manat. Reallıq olacaqsa, qiymətdə yenə də endirim olacaq. Həyətin daşını da görürsünüz, döşüyüblər. Şəxsi özünə tikilmiş evdir, ehtiyac olduğuna görə təcili satılır. Əlaqə üçün səhifədən nömrəmiz var, əlaqə saxlaya bilərsiniz. Səhifəni bəyənib takip etməyi də unutmayın.